Və hakimiyyət bu məsələnin nə qədər gizli, xalqdan səssiz, səmirsiz keçirmək istəsə də, təbii ki, demokratik qüvvələr bu hadisəyə laqeyd qala bilməzdi. Və xüsusən də Müsavat Partiyası kimi bir partiya, Müsavat ideologiyasına bağlı qüvvələr, cümrət dəyərləri ilə bağlı belə bir hadisəyə laqeyd qala bilməzdi. Ona görə, isti yay günlərində bu mövzu gündəmə gəldiyi andan etibarilə bütün demokratik şərqə və müsavat ideologiyasına bağlı qüvvələr hərəkətə keçdilər və bu mərhələnin başa çatdığını söyləmək olar artıq müəyyən mənada. Bu günlərdə həm Milli Strateji Düşüncə Mərkəzi, həm də Müsavat Partiyası referendum və onun nəticələrlə bağlı tədbir keçirmək fikrində idi. Məsləhətləşdik qərara gəldik ki, və bu tədbiri birgə keçirsək daha düzgün olar. Əslində qalsa, bu məsələ ilə bağlı oxşar, ortaq mövqe tutan digər qüvvələrin də bu məsələlərlə bağlı eyni hərəkət etməsini biz istəyərdik. Ona görə qərara gəldik ki, Müsavat Partiyası ilə Milli Strateji Düşüncə Mərkəzinin birgə tədbirini keçirək. Sizlərə bir daha təşəkkür edirəm ki, dəvətimizi qəbul edib bu tədbirdə iştirak edirsiniz. Referendum və onun nəticələri barədə danışmaq üçün ilk sözü Müsavat Partiyasının başqanı hörmətli Arif bəyə verirəm. Buyurun. Və hakimiyyət bu məsələni nə qədər gizli, xalqdan səssiz, səmirsiz keçirmək istəsə də, təbii ki, demokratik qüvvələr bu hadisəyə laqeyd qala bilməzdi və xüsusən də Müsavat Partiyası kimi bir partiya, müsavat ideologiyasına bağlı qüvvələr, cümrət dəyərləri ilə bağlı belə bir hadisəyə laqeyd qala bilməzdi. Ona görə isti yay günlərində bu mövzu gündəmə gəldiyi andan etibarilə bütün demokratik şərqə və müsavat ideologiyasına bağlı qüvvələr hərəkətə keçdilər və bu mərhələnin başa çatdığını söyləmək olar artıq müəyyən mənada. Bu günlərdə həm Milli Strateji Düşüncə Mərkəzi, həm də Müsavat Partiyası referendum və onun nəticələrlə bağlı tədbir keçirmək fikrində idi. Məsləhətləşdik qərara gəldik ki, və bu tədbiri birgə keçirsək daha düzgün olar. Əslində qalsa, bu məsələ ilə bağlı oxşar, ortaq mövqe tutan digər qüvvələrin də bu məsələlərlə bağlı eyni hərəkət etməsini biz istəyərdik. Ona görə qərara gəldik ki, Müsavat Partiyası ilə Milli Strateji Düşüncə Mərkəzinin birgə tədbirini keçirək. Sizlərə bir daha təşəkkür edirəm ki, dəvətimizi qəbul edib bu tədbirdə iştirak edirsiniz. Referendum və onun nəticələri barədə danışmaq üçün ilk sözü Müsavat Partiyasının başqanı hörmətli Arif bəyə verir. Sizin Müsavat Partiyasının qərargahında salamlayıram. Bugün ölkədə keçirilən referendumdan cəmi 2 gün keçib. Biz referendum müddəti ərzində Müsavat Partiyası olaraq bu prosesdə Azərbaycan cəmiyyətinin rahat edər fəal iştirak etməsinə çalışdıq. Bunun üçün müxalifət qüvvələrinin ölkədə avtokratik rejimin möhkəmlənməsinə müqavimət göstərən siyasi qüvvələrin əməkdaşlıq mərkəzinin yaradılmasına çalışdıq. Bu məqsədlə mən bir sıra siyasi partiyaların rəhbərləri ilə görüşdüm. Qismən də olsa müəyyən əməkdaşlığa ayrıla bildik. Bilirsiniz ki, Müsavat Partiyası Respublika adlı təşviqat qrupu yaratmaq barədə qərar qəbul etdi. Qısa bir müddətdə biz 2000-dən artıq təşəbbüsçünün 40-dan artıq rayonda keçirdiyi toplantılardan təşəbbüs qrupunun yaradılması üçün tələb olunan 200-dən artıq 223 nümayəndəni seçməklə Müsavat Partiyasının qərargahında bu zalda Respublika təşəbbüs qrupunu yaratmağa nail oldu. Bu prosesdə 18 vətəndaş hərəkatı ilavəsində iştirak etdi. Onlar da təşəbbüs qrupunun yaradılması prosesinə qoşuldular. 18 təşkilatı və lider təşkilatları imza toplama kampaniyası dövründə Respublika qrupuna dəstək verdilər. Və Müsavat Partiyası strukturlarla birlikdə avqust ayında, çox isti bir vaxtda, məzuniyyətlər dövründə qısa müddətdə, 2 həftə ərzində biz
88 seçki dairəsi ərazisindən 41 mindən artıq imza toplayaraq Mərkəzi Seçki Komissiyasına təqdim etməyə nail olur. Çox çətin bir vəzifə idi. Çünki əvvəla ölkə birdən-birə seçki prosesinə daxil olmuşdu, yəni seçkilərin olacağı əvvəlcədən gözlənilmir. Yay mövsümü idi, ümumiyyətlə bu mahiyyəti insanlara aydın deyildi və bir neçə günün ərzində referendum elan olunmuşdu. Bununla belə Müsavət Partiyasının strukturları Respublikanın hər yerində qısa müddətdə hərəkətə gəldilər, lazım olan imzaları topladılar. Bu zaman çox ciddi təzyiqlərə məruz qaldılar. Müsavət Partiyasının demək olar ki, əksər rayon təşkilatlarının fəalları, rayon təşkilatlarının sədrləri polis təzyiqi ilə üzləşdi, müxtəlif təxribatçılar, öyrədilmiş şəxslər imza vərəqələrini uğurluyurdular, imza vərəqələrini cürürdülər və s. Əslində, bizim topladığımız imzaların sayı 45 minə yaxın idi. Sadəcə, uğurlanan, cürülən imza vərəqələri olmadığı üçün biz yalnız 41.200-dən artıq imzanı Mərkəz Seçki Komissiyasına təqdim etməyə nail olduq. Və buna görə mən Müsavət Partiyası strukturlarına, Müsavət Partiyasının rayon təşkilatlarına, Müsavət Partiyasının imza toplanma kampaniyasında çox fəal iştirak etmiş fəallarına, üzvlərinə Müsavət Partiyası adından təşəkkürümü bildirirəm. Eyni zamanda bu prosesdə bizə kömək etmiş G18 təşkilatına və NİDA təşkilatına təşəkkürümü bildirirəm. Bizim təşkilat qrupumuz hakimiyyət dairələri tərəfindən qeydə alınmadı. Hakimiyyət gözləyirdi ki, belə qısa bir müddətdə, indiki siyasi şəraitdə təqib və baskı altında Müsavət Partiyası 41 min imza yığmağa nail ola bilməyəcək. Ona görə daha ətrafa məlumat verdilər. Mən bir qədər seçkilərin saxtalaşdırılması məsələlərlə bağlı sizdən bəzi fikirlərimi bölüşəcəm. Hakimiyyət tələsir. O qədər sürətlə tələsir ki, hətta Erman bəyin də qeyd elədiyi kimi ölkənin başçısı və 29 maddədə 40 təklif irəli sürmüş. Sonradan bir təklifi də bilirsiniz ki, Konstitusiya Məhkəməsi irəli sürdü. 41 təklifə hə demək üçün cəmisi 27 saniyə vaxt sərf edildi. Və 6 nəfərlik ailə üzvünün səs verməyə gəlib, bilətən alması ilə, bilətən məntəqədən çıxması ilə cəmisi 2 dəqiqə 43 saniyə vaxt sərf oldu. Və əgər o qadınlara bir dəfədən baxsanız, görərsiniz ki, saxtakarın göz qabağındadır. Yəni, ölkə başçısının barmağına o ultra-bəlölkəyi şuanı onun əlinə bilətən denilənlər sonra vururlar. Qanunla bu qadrandır. Qanunla ondan əvvəl yoxlanılmalı idi. Əgər ölkə başçısı bütün ölkənin qarşısında, bütün beynəlxalq təşkilatların və eyni zamanda o kameraların qarşısında bu cür saxtakarlığa yol verirsə, onda məzahir pənalıq niyə saxtakarlığa yol verməsin ki? Təziklərə, təziklərə baxmayaraq, biz həm təşviqat qrupu yaratmağa nail olduq, eyni zamanda Müsavət Partiyası ciddi bir kütləvi aksiya keçirdi, miting keçirdi. Bu mitingdə bizə yenə də NİDA təşkilatı, D18 təşkilatı, Milli Demokrat Bozbur Partiyasının nümayəndələri, digər partiyaların təşkilatlarının nümayəndələri, bir tərəflər dəstək verdilər. Təbii ki, bu mitinglər əvvəlki illərdə, deyək ki, 90-cı illərdə olduğu kimi 10 minlərlə insanın iştirak etdiyi mitinglər deyil. Ancaq təəssüf ki, indi siyasi şərait tamamilə başqadır. Azərbaycanda sərbəst toplaşma azadlığı hüququ tamamilə məhdudlaşdırılıb. Əslində, Konstitusiyaya və qanunlara görə Azərbaycan vətəndaşlarının ölkənin bütün ərazisində sərbəst toplaşma azadlığı hüququ var. Yalnız müəyyən yerlər, deyək ki, Müdafiə Nazirliyinin ətrafı, Prezident Aparatının 200 metrlik radiusu və digər ərazilərdə sərbəst toplaşma hüququ məhdudlaşdırılır. Ancaq Azərbaycanda tamamilə bunun əksinə olaraq, yalnız bir yerdə, yalnız məxsus stadionunda, yarı qapalı bir məkanda kütləvi aksiyaların keçirilməsinə icazə verilir. O da yalnız miting şəklində keçirilməsinə icazə verilir. Sərbəst toplaşmanın digər vacib ünsürləri olan piketlərin keçirilməsi, yürüyüşlərin keçirilməsi, nümayişlərin keçirilməsi faktiki olaraq 2005-ci ildən sonra qadağan olunur. Ölkələrdə 10 minlərlə adamın iştirakı mümkün deyildi. Ancaq mən tam məsuliyyətimlə deyirəm ki,
Azərbaycan cəmiyyəti bundan bir neçə il əvvəl olduğuna nisbətən fəallaşıb. Bu fəallaşma görülür. Təbii ki, bu fəallaşma ölkədə olan protest elektoratının gücünə, sayına adekvat deyil. Yəni, 1000 narazıdan biri fəal olaraq öz narazılığını ortalığa qoymağa hələlik bacarır. Ancaq minlərlə adamın bu prosesdə iştirak etməz. Bütün təqiblərə, təziqlərə, polisə çağırmalara, həbslərə baxmayaraq, minlərlə adamın kütləvi aksiyalara da qoşulması, imza toplaması, Müsahib Partiyasının yığdığı imza siyahlarında adının düşməsindən çəkinməməsi onu göstərir ki, Azərbaycan cəmiyyətində yalnız demokratiya arzuları deyil, eyni zamanda demokratiya uğrunda mübarizə aparan insanların da sayı artır. Xalqın dinlə, yenə bunların üstünə qaldırdılar, niyə istifa vermirlər filan. Amma məsələ burasındadır, gəlin ədalət və tarix naminə faktı konsultasiya ilə referendumla bağlı ən keçi fəaliyyəti kim göstərdi? Hansı siyasi qüvvə bütün gücünü əlindən gələni və ondan artığını ortaya qoymağa çalışdı ki, hakimiyyətin qutlanına qarşı bir ailənin hakimiyyətinin uzadılmasına, özü də bu qədər eybəcər şəkildə uzadılmasına qarşı qüvvə qurusun. Mən seçki günü 5 səs vermə gününü istəyirəm, 5 məntəqədə oldum. Son dərəcə az adam var idi. Məsələn, Doğan Bey deyir ki, bilirlər ki, saxtalaşdıracaqlar, ona görə icra nümayəndələr çox ciddi səy göstərməyiblər. Mən biraz bəlkə düşürəm, mən hesab edirəm ki, ona görə orada adam çox yox deyildi ki, artıq hakimiyyət ona da ehtiyac görmür. Hakimiyyət o görüntünü yaratmağa da ehtiyac görmür ki, baxın nə qədər çox adam var. Nəyinə bağlı? Cəmiyyətin müqavimətsizliyi ilə. Hakimiyyət bilir ki, olar 5 nəfərlə, gün ərzində 5 nəfərlə, cəmi 5 nəfərlə bir məntiqəyə gəlmiş olsa, o seçkin nəticələri 99-95 daha böyük rəqəmlərlə 100-ə qədər. Hətta Vəfa xanım mənə xatirəsi, informasiya, onların rəqəmləri ilə hesablayanda 100-dən də çox eləyir. Hakimiyyət bu dərəcədə arxayındır. Cəmiyyətin müqavimətsizliyindən, təşəbbüsüzlüyündən bu qədər arxayındır. Buna qarşı nələri eləmək mümkün isə müsavat partiyası bunu elədi. Xatırladıram, imza toplama kampaniyası, təşviqat qrupunu qeydiyyatdan keçirtməyə cəhdlər, hansı siyasi partiyanın axtaracını elədi. Real başladı, bəyandı. Azərbaycan Xalq Cəbhəsi Partiyası ümumiyyətlə prosesə qoşulmadı, yəni təşviqat qrupu yaratmaq ideyasını rədd elədi. Müsavat partiyasının neçə-neçə üzvü təziqlərə məruz qaldı. Nə qədər ki, biz bunu, bu ideya başqalarının qeyri-siyasi, siyasi prosesdənin içində olmayan adamların və xüsusilə də siyasətçiləri günahlandırmağı, tam eləməyi, günahkar çıxartmağı, günah keçidi elan eləməyi sevər. Maraqlı olan qüvvələrin dediklərini biz təkrar eləməyik. Bilirsiniz necədir? Ətrafda bu çox əlverişli bir argumentdir. Xalq deyirəm, siz heç nə bacarmırsınız, siz heç nə eləmirsiniz, sanki oturub onlar evlərində qurmalılar və Müsavat Partiyasının və digər siyasi təşkilatlarının üzvləri də onların əvəzinə 9 milyonluq əhalinin ölkənin görəcəyi işi bir siyasi partiya və yaxud bir neçə siyasi partiya. Birləşməyin, populist birləşmək niyə başlatılır, birləşdik nə olacaq? Sual o bəyanat veriləcəkdir. Mən hər birimizin düşünməyini istəyirəm. Təsəvvür edin ki, o bir mənzərəni yıldırlar, bəli, o ölkən təhakim, müstəqillik, azadlıq hərəkatının laf ilk günlərindən prosesdə olmuş bizim görkəmli şəxsiyyətlərimizi yığışdılar və bu bəyanatı verdilər. Sonra nə olacaqdı? Azərbaycan xalqını bu bəyanata da qaldıracaqdı. Yoxsa beynəlxalq ictimaiyyət bu bəyanata görə referendumun münasibətini dəyişəcəkdi. Onu da xatırladım. Referendumun xəbəri çıxandan nə qədər müddət keçdi beynəlxalq ictimaiyyət reaksiyonu? Xatırlayırsınız mı elə biliyorsam? Bir dənə mənfi reaksiya olmadı. Hamımız gözlədik, təəccüb elədik, ümid elədik ki, yəqin olar. Nəyə ümid elədik? Haqsızlıq. Ümid elədik ki, yəni, bu boy, haqsızlığın boydasına beynəlxalq ailə, hansı ki, demokratiyanın tərəfdarı olaraq özlərini, illər uzunluğunu reklam edirlər. Obamanın son yayılan çıxışını da gördünüz Facebook-da. Qatardan başqa heç bir mülkiyyəti yox. Ailənin əlində cəmlənməkdən ötəri var dövlət bu maddə salınır. Çünki bir neçə oliqarx şişir, xaricdə işləri zadı var, onların əlindən mülkiyyəti alacaq. Dördüncü bayaq məhzələrin tarafından danışdılar və referendumun nəticələrindən danışdılar. İndi bunlar da seçki məntəqələrində protokol yazılmır. Protokol mərkəzi seçki
komissiyasında yer alır. Hazır protokollar məntəqəyə gəldi. Məntəqədə o faizə insanların faizin artmağına səbəb olur. Bunun bir neçə məntəqə sədri var, hansı ki yaxınır. Özləri bizə deyir ki, burada gizli heç bir iş yoxdur. Artıq orada yazılıb hazır olur, faiz də hazır olur. Sonra o birliklə bərabər mən də sizin həyəcanınızı bölüşdürəm. Ancaq mən xatırlayıram ki, axırıncı mitingdən Müsavat Partiyasının sədri Arif bəy belə bir təşəbbüslə çıxış elədi ki, 24-də keçirilən miting həm də Müsavatın mitingi. Və bir neçə gündən sonra tamamilə başqa bir mənzərə yarandı. Yəni, belə çıxdı ki, biz özümüzü kiməsə sırmaq istəyirik. Və bu axırıncı mitingdə, o Müsavat Partiyası çağırdığı mitingdə mən çox simaları görmədim. Bizlər hamının mitinginə getdiyimiz halda bizim mitingə heç kəs gəlmədi. Yəni, o həyəcan təbirini mən səninlə bölüşürəm, tamamilə 100% bölüşürəm. Çünki bu, deyim var, deyil, tək adam işidir. Bu, çox adam işidir. Amma mən heç ara, heç bir vaxt, heç kim tərəfindən qəbul olunmadım ki, mən mənə yuxarıdan aşağı baxalım. Kim mənə yuxarıdan aşağı baxsa, çox səhv edir, çox da qələt edir. Barabar hüquqla mən kimə desəm, kimə, hansı tərəfə desəm baxaram. Amma yuxarıdan aşağıda mən heç vaxt qəbul olmamışam. Yəqin ki, bu işin sonu var, bu işin sonu da bayaq Halif bəy də qeyd elədi, siz də qeyd elədi, qələbə ilə nəticələnir, bizim qələbə ilə nəticələnir. O qıraqdan durub, kənardan durub, seyir edənlər, pagonu, yax qırmızı, ya sarıya, ya yaşıla çevirənlər başa düşsünlər ki, 88-ci ilin hərəkəti deyil, artıq zalda oturanlar da, zalda oturanın ətrafında da 73 siyasətçilərdir. Bəhtdən danışmaqla, buca danışmaqla heç kəs gəlib sonra qabırqa ola bilməyəcək. Əgər qabırqa yemək istəyirlərsə, gəlsinlər bizlə barabar hələ o qabırqanın cəfasını çəkək. Cəfasını çəkməyib. Hərdən məndə belə bir illüzya yalanır ki, görəm bəzi insanlar kimə xidmət edir. Əgər doğrudan da demokratik dəyərlərə xidmət edirsə, əgər doğrudan da respublika dəyərlərinə xidmət edirsə, nəyi bölüşdürə bilmirik? Nəyimiz var bölüşdürə bilmirik? Bir həsrimiz var, bir müəmmət həsrimiz. Başqa bölüşməyə heç bir şeyimiz yoxdur. Bölüşməyən, bölüşdür gəlsin, can davasın, qan davasından barabar bölüşdürək. Əgər siz dediyiniz insanlar doğrudan da demokratiya uğrunda çalışmaq istəyir, birinci mən gedirəm. Bax, burada oturanların alıncanı, balalarıncanı gedək, prezident apartanın yanında özümüzü yandıraq. Ərəb inqilabından danışırdılar. Ərəb inqilabı nətə baş verdi? Getdilər, liderlər özlərini yandırdılar prezident apartanın qabağında. Gəlsinlər, gedək. Demirlər millətə xidmət eləyək, xalqa xidmət eləyək, gəlsinlər, gedək yandıraq. Mənim maşında benzin var, bir kibdə. Amma bu Abdullah elə bilər, deyir, sən əmin yandır, mən qıraqdan baxıram, gör nətər olacaq, mən də səninlə yandım. Sən mənimlə deyirsən, sən mənimlə olsa gərək bir yerdə olaq. Kimsə kimlə küsməyən, kimsə kimlə ummağın nə mənası var? Nə İsa bəy devlət başçısı, nə Arif bəy devlət başçısı, nə burada oturanlar prezident aparatının işçilərdir. Nə istəyirlər, onu deyirlər. Nə cür deyirlər, onu deyirlər. Qaldı devlət strukturları, çox gözəl bilir, İlham Əliyev niyə o addım atır. Çox qəşətdə başa düşürlər, hara gedirlər, çox gözəl də bilirlər ki, onun nəticəsi nə olacaq. Onlar bizdən çox narahatdırlar dəqiqə işlərə. Çünki hakimiyyət ailənin əlində cəmlənir. Parlament də ailənin əlində cəmlənəcək, parlament də ən bəli eləyəndə parlamenti buraxacaq. Amma bizim yoldaşlarımız, yəni bizim yaxın saydığımız insanlar gözlürlər ki, bəlkə 5-6-mız parlamentə seçildik. Seçilsəm orada ne edəsən 5-6 nəfər? Sağ İlham Əliyev fərmanından parlamenti buraxanda ne edəsən? Addımını hara atasın? Qaldı Nəzarət Panahov, yəqin ki, onu bu yaxınlarda Amerikaya dəvət edəcəklər, Amerikada prezident seçkilərində. Analogiyası olmayan bir insandır. İnsan nə qətər, nə bilmək, özüm öləsən, özümə alim deyəsən, özümü nə bilim, başım uca tutasan, amma bu qədər saxtalıq, bu qədər şərəfsizlik, bu qədər xayasızlıq insan tərəfindən nətər baş verir, onu başa düşə bilmək. Siz Trump-un ona ehtiyac olabilir? Olur və Clinton ehtiyacı olur, səbəb, heç niyə Clinton ehtiyacı olur. Elə görürüm. Trump biraz dəlixay adamdır. O udussa da, mən elə gəlir ki, o mətənət mənə uzaşaq. Bu tərəf biraz cavlı eləyə bilər. Çünki Trump da oradan biraz dəlixay adamdır. Hərbiçilər zaddan onu müdafiə eləməkdən mən belə başa düşürəm ki, bu biraz hərbiçilərə yaxındır. Və mətədən biraz kənar hərbiçilərə yaxın adamdır. Həm də Amerikanın mentalitetində oynayan adamdır. Bu biraz millətçiliyi, Amerikada heç millətçiliyi olmuyor, Amerikaçılığı olur. Bu amma artıq millətçiliyə də keçir, o keçir. Məzarim Tanahov ona görə Trump-ı müdafiə edə bilməz ki, çünki onun hələ milliyyəti bilmir. Milləti, mənim milləti nə olduğunu bilmirəm, başa düşə bilmirəm. Mənə çatmır. Bu qədər biləsən ki, hansı fəlakətə gedir respublika və fəlakətin nəticəsi nə ola bilər, bu qədər
öz millətinə soyub, öz millətinə nifrət edən ikinci bir məmur sinifi tanımıram, Vətən Azərbaycanda. Sağ olun, diqqətiniz.